Aprelin 14-də Dövlət İmtihan Mərkəzi tərəfindən bir sıra imtihanlar keçiriləcək. Dövlət İmtihan Mərkəzinə verilən məlumata görə imtihanlar Bakı, Şəki, Lənkəran, Gəncə, Sumqayıt, Mingəçevir, Şirvan şəhərlərində, Abşeron, Qazax, Şəmkir, Bərdə, Sabirabad, Göyçay, Kürdəmir, Salyan, Cəlilabad, Xaçmaz rayonlarında və Naxçıvan Muxtar Respublikasında keçiriləcək. İmtihana buraxılış vərəqəsində imtihanın keçiriləcəyi tarix, şəhər, bina, zal, imtihanın başlama vaxtı, iştirakçının imtihan binasına gəlmə vaxtı və s. məlumatlar qeyd olunub.